Salam əziz oxucular, hamınızı xoş gördük. Bugün sizə sənətşünaslıq elmləri doktoru Kübra Əliyeva və sənətşünas publisist Eldəniz İbrahimovun rəssam, naxışşünas, xalçaşünas Lətif Kərimova həsr etdiyi kitab haqqında danışacağım. Kitab 2007-ci ildə Aspoligraf nəşriyyatında çapdan çıxıb. 248 səhifədən ibarətdir. Redaktoru Əməkdar İncəsənət xadimi Çingiz Əloğludur. Kitab 8 fəsildən ibarətdir. Kitab 3 dildə Azərbaycan, Rus və İngiliz dillərində verilmişdir. Kitabda rəssamın həyatının geniş oxucu kütləsinə məlum olmayan məqamları, yaradıcılığının mühüm cəhətləri işıqlandırılır. Dekorativ tətbiqi sənətimizin, xüsusilə xalçalarımızın el sənəti qaynaqları ilə bağlı olan milli cəhətlərini, eləcə də onların bədii xüsusiyyətlərini, texnologiyalarını dərindən bilən görkəmli sənətkar Azərbaycan xalçalarına əsl mənada ikinci ömür verib, onların dünya miqyasında tanıdılmasında böyük işlər görüb. Lətif Kərimov 1906-cı ildə Azərbaycanın ayrılmaz tərkib hissəsi olan Şuşa şəhərində anadan olub. Lətif Kərimov bir müddət Azərbaycan Xalça Elmi Yaradıcılıq İstehsalat Birliyində çalışıb. 1930-cu illərdə xalq ənənələrinə əsaslanaraq klassik xalça rəsimləri hazırlayıb və xalça sənətinə bir sıra yeniliklər gətirib. Onun təşəbbüsü ilə Bakıda Mərkəzi Boyaçılıq Emalatxanası yaradılıb. Rəssam ilk dəfə olaraq xalça üçün rəng şqalasını yaradıb. Onun xidmətləri dövlət tərəfindən yüksək qiymətləndirilib. O, 1950-ci ildə SSRİ dövlət mükafatına, 1955-ci ildə Əməkdar İncəsənət xadimi, 1960-cı ildə isə xalq rəssamı fəxradına layiq görülüb. Lətif Kərimov ilk olaraq xalçaçılıq sənətinin özəl dəyəri, onun xalqın tarixi, mədəniyyəti ilə qədim bağlılığı haqqında fikir söyləyib. Sənətkar Azərbaycan xalçalarının bir çox unudulmuş milli ornament növlərini və kompozisiyalarını bərpa edib. Lətif Kərimovun xalq ənənələrinin dirçəlməsi, inkişafı və zənginləşməsində rolu olduqca böyükdür. O, xalçaçılıq sənətinin başlıca istiqamətlərini, onların üslub xüsusiyyətlərini müəyyən edib. Azərbaycan xalçalarının dəqiq təsnifatını verib. Bu da onun Azərbaycan xalçası 3 cildlik fundamental kitabında öz əksini tapıb. Azərbaycan xalçaları uzun müddət Qafqaz xalçası adı altında təqdim edirdilər. Lətif Kərimovun elmi araşdırmaları bu inciləri vətənə qaytardı. Sübut etdi ki, dünya muzeylərində Azərbaycan xalçaları adlandırılan xalçaların azı 90% Azərbaycan xalçalarıdır. Böyük sənətkarın təşəbbüsü ilə Bakıda Unikal Muzeyin, Azərbaycan Xalça Muzeyinin əsası qoyulub. Lətif Kərimov tanınmış rəssamlarımız ilə birlikdə 1940-41-ci illərdə dahi Azərbaycan şairi Nizami Gəncəvinin yubileyinə həsr edilmiş 5 xalça hazırlayıb. Bu xalçalarda şairin xəmsəsinə daxil olan poemalardan götürülmüş epizodlar təsvir edilib. Lətif Kərimovun eskizləri əsasında toxunmuş Əfşan, Qonaqkənd, Şuşa, Göygöl, Səməd Vurğun, Vaqif, Füzuli, Nəsimi və s. xalçaları Azərbaycan xalçaçılıq sənətinin qiymətli nümunələrindəndir.